Hint kosu palmasının toxumlarını su vasitəsi ilə yaydığını bilirdinizmi? Bu bitkinin toxumları suya qarşı çox dözümlü şəkildə yaradılıblar. Bu toxumlar suda 80 günlük uzun səfərdən sonra quruya çatdıqlarını anladıqlarında çücərməyə başlayırlar. Bu susət sadəcə bu bitkiyə aiddir. Çünki bildiyimiz kimi bitki toxumları su ilə təmas etdikləri anda çücərməyə başlayırlar. Ancaq hindkoz u palması bu cəhətdən digərlərindən fərqlənir. Əgər palma toxumları da digərləri kimi su ilə təmas etdiyi anda dərhal cücərməyə başlasaydı, çoxdan nəsilləri kəsilərdi. Halbuki bu toxumların cücərmə xüsusiyyətlərindəki dəqiq ölçülərə görə bitki əsrlərdir nəslinə davam etdirir. Bütün bu dəqiq ölçülər toxumları yaradan, onların ehtiyaclarını bilən sonsuz ağıl və Elm sahibi Allah tərəfindən qüsursuzca nizamlanmışdır. Govulmuş şeytandan Allah'a sığınıram. Biz yeri döşədik. Orda möhkəm dağlar yerləşdirdik və orada hər şeydən lazım olduğu qədər yetiştdirdik.